Qarabağ qaziləri və veteranların sosial problemləri barədə kimsə məlumatsız deyil. Təəssüf ki, problemləri həll etmək bir yana, heç onları düzgün qəbul edib durumlarını izah etmələrinə imkan vermirlər. Canını vətən yolunda fəda edən bu insanlar bəzən öz yaşadıqları ərazidə də problemlə rastlaşırlar. Qarabağ müharibəsindən ikinci qrup Qarabağ əlili Rafiq Tağıyev də hər hansı bir iş görərkən deyil, sadəcə durduğu yerdə problemə düşüb. Rafiq Tağıyev Nəsimi rayonu Azadlıq prospekti 70-də yaşayır. Kanal 13 veteranımızın şikayətini izləyicilərinə təqdim edir. İkinci qrup Qarabağ əlili Tağıyev Rafiq Bəhirlioğlu. Mən 74-cü ildən bu həyətdə oluram. Deməli, gördüyünüz bu qaraj mənə məxsusdur və əlilliyimlə əlaqədar dövlətimizin rəhbəri cənab prezidentimiz İlham Əliyev mənə maşın hədiyyə olub. Necə ki, bütün Qarabağ əlilləri kimi mənə də hədiyyə verib. İndi bugünkü günə qədər Nəsim rayon icra hakimiyyəti başçısı və onun müavini tərəfindən mən heç cür bu qaraja bu maşını sala bilmirəm və salanda heç cür çıxarda bilmirəm. Və dərdimi də demədiyim, döymədiyim qapı qalmayıbdır. Göstəriş verdilər ki, şəxsən məni icra başçısı qəbul elədi və müavininə göstəriş verdi ki, bəs kömək olacaq. Hələ bugünkü günə qədər bir il keçir, heç bir köməkdarlıq görmürəm. Elə haçan da görəndə, haçan da gedəndə deyirlər, kömək eləyəcək, kömək eləyəcək. Mən bu qarajın üstünü bağlaya bilmirəm və mən qarajın zibil qablarını bura qoyduqları üçün mən arxadan qapını açmaq istəyirəm. Mən onu eləyə bilmirəm. İndi siz görün, bura maşın salmaq olarmı və yaxud buradan maşın çıxartmaq olarmı? Mən xəstə adamım, mənim bədənim deşik-deşikdir. Mən bura, bu zibilxananın içi dolu zibil, 250 dənə ailə yaşayır burada. Bunları mən tərpədə bilərəmmi? Özünüz qiymət verin ona.